Hər vaxtınız xeyir. Azərbaycan musiqi mədəniyyətinin mahnı yaradıcılığının ilk nümunələri. Əsrlər, minilliklər əvvəl yaranan xalq mahnıları. Bu mahnılar bugünümüzə kimi gəlib çıxıb və hətta bundan sonra minilliklərlə yaşayacaq. Çünki bu mahnılar zəngin musiqi ilə bərabər həm də dərin ifadəli mətnə malikdirlər. 60-cı, 70-ci, 80-ci illərin mahnılarını, bəstəkar mahnılarını dinlədikdə isə biz hər dəfə yenidən və yenidən Cabir Novruz, Fikrət Qoca, Məhməd Araz, Nəriman Həsənzadə kimi və digər şairlərimizin sözlərinin sehrinə düşürük, bu sözlərin mənaca dərinliyinə varırıq. Və bir də var, son dövrlər musiqi mədəniyyətimizin sanki bir qara yarasına çevrilmiş, istər musiqi baxımından, istər mətn baxımından, keyfiyyətdən uzaq olan bayağı mahnılar. Əgər fikir vermişsinizsə, son dövrlərdə bax, bu cür mahnılar bizim cəmiyyətimizə çox böyük bir sürətlə ixrac edilir, sanki qəsdən insanlarımızın beyinlərinə yer edilir. Biz bu cür xoşa gəlməz halların səbəblərini araşdırmağa çalışacaq, təhlillər aparacaq və inanıram ki, müəyyən çıxış yolları da meydana çıxacaq. Təbii ki, biz müzakirələrimizi studiyamızın dəyərli qonaqları ilə bərabər aparacaq. Studiyamızın qonaqları isə Milli Məclisin deputatı, filologiya elmləri doktoru professor Jalə Əliyeva, Dövlət Dil Komissiyası yanında Monitoring Mərkəzinin direktoru professor Sevinc Əliyeva, xalq artisti Mübariz Tağıyev, şair, əməkdar, mədəniyyət işçisi Qəşəm Nəcəfzadə və jurnalist Kübra Məhərrəmova. Mən sizin hər birinizi studiyamızda salamlayıram. Bugün üçün bəlkə də bizim hər birimizin əsl yaralı yeri olan musiqilərimizin səviyyəsi. Bax, bu mövzudur bizim problemli mövzumuz. Və mən istəyərdim söhbəti sizinlə başlayayım, Sevinç xanım. Biz bilirik ki, Dövlət Dil Komissiyası yanında monitoring mərkəzi Azərbaycanda mahnıların monitoringini aparıb. İstəyərdik, bax, bu monitoringin həm məqsədini öyrənək, həm də ki, əldə etdiyimiz nəticələrə və bu nəticələrin hansı səbəblərdən irəli gəldiyini araşdıraq. Buyurun. Çox sağ olun, əslində çox aktual mövzuya toxunursunuz və dünəndən bizim tədbirimiz keçiriləndən mahnılarımız monitoring aynasında adlı tədbirimizdən sonra mən deyərdim ki, bu problem bütün gündəmi zəbt edib. Mahnıların monitoringinin keçirilməsində məqsəd bütün sahələrdə olduğu kimi Azərbaycan mədəniyyətində də və mədəniyyətimizin böyük bir hissəsini təşkil edən mahnılarımızda Azərbaycan dilinin düzgün tətbiqi və saflığının qorunması məsələsini müşahidə etmək idi. Dediyiniz kimi, bu problem əlbəttə ki, mövcuddur və mədəniyyətimiz kimi musiqimiz də sərhədlər tanımır. Azərbaycandan kənarda da Azərbaycan xalqının mədəniyyətimizi təmsil edir. Vəziyyət necədir? 350-yə qədər mahnı monitoringə cəlb olunmuşdu. Təxminən 200 mahnıda mən deyərdim ki, 2000-ə qədər ədəbi dildə olan norma pozuntusu aşkarlandı. Mahnılarda arfaik və normalarının pozulması bir tərəfə, amma bizi narahat edən məsələ mahnılarımızda Azərbaycanın milli mənəvi dəyərləri necə təmsil olunur? Azərbaycan gənci bugün kökləndiyi mahnılardan necə bəhrələnir və bu mahnılar onların yetişməsində faydalı olurmu, faydalıdırmı? Bizi narahat edən ən ciddi məsələ isə mahnıların monitoringindən sonra gəldiyimiz qənaət isə belədir ki, əslində bizim gənclərimiz, bizim yüzlərlə, minlərlə gəncimiz bugün milyonlarla səs dinləmə imkanı olan, yəni öz ətrafında səs toplayan əslində zərərli vərdişləri, biz onları bloklaşdırmışıq, biz onları bölgələrə ayırmışıq, zərərli vərdişləri, tüfeli, üzr istəyirəm, həyat tərzini, milli mentallıqdan kənar olan xüsusiyyətləri aşılayan, bir sıra hətta, məsələn, damarlarımı kəsəcəyəm kimi, əgər orada sözlərdən istifadə olunsa, intihara meyillik kimi, bir sıra xoşa gəlməz halları təlqin edən mahnılar bizi incitdi. Və bu mahnılarda artıq biz həm dil, nitq faktlarına kökləndik, həm də eyni zamanda bunun digər tərəfdən marifləndirici xüsusiyyətini, bu mahnıların dediyimiz kimi rolunu araşdırdıq. Nəticələr göz qabağındadır və mən çox sevinirəm ki, bu mahnılar artıq gündəmi zəbt etmiş, zərərli vərdişləri daha çox təbliğ edən mahnıların və onların ifaçılarının cəsarətlə deyəcəm, qadağan olunmasına bəlkə də zəmin yaratdı. Çox gözəl. Əslində, göstərici, kiçik bir göstərici deyil, Jalə xanım. Biz bilirik ki, misal üçün, 90-cı illərə qədər bizim çox gözəl bir mahnı yaradıcılığımız formalaşmışdı. Şairlərimiz gözəl şeirlərini yazırdı və məxsusi hər bir bəstəkarın çalışdığı bir şair olardı, düzdürmü? Amma çox qəribədir ki, məhz bu proses
ən çox 90-cı illərdən sonra baş verməyə başladı. Bayağı mətnlərin yazılması, bu mətnlərə bayağı musiqilərin bəstələnməsi və ən pis də odur ki, məhz Sönüc xanım çox gözəl göstərdi, bu artıq gənc nəslə inteqrasiya alıb. Nəinki gənc nəslə? Misal üçün, müxtəlif mətnli, belə deyək, xoşa gəlməz mətnli mahnıları bəzən biz sosial şəbəkələrdə kiçik yaşlı uşaqların ifasında belə görür. Valideynlər çox böyük bir qürur hissi ilə, hərçəndə mən heç bilmirəm burada, yəni qürur hissi keçirmək üçün nələr var. Bax, bu paylaşımları sonra Instagramda və ya Facebookda edirlər. Buyurun, sizlər də bir ziyalımız kimi sizin də mövqeyinizi bilək. Təşəkkür edirəm. Bu əhəmiyyətli mövzunu bugün bir daha gündəliyə çıxartdığınız üçün və milyonlarla tamaşaçıya çatdırdığınız üçün təşəkkür edirəm. Və mən əslində dünənki tədbirdən, dünən bu kitabın təqdimatı günündən başlamaq istəyirəm. Bilirsinizmi, hər gün çox sayda tədbirlər həyata keçir, bir çox kitab təqdimatları olur, bir çox deyək ki, monitorinqların nəticələri ilə bağlı görüşlər olur. Amma biz bunu elə orada dünən də qeyd etdik ki, yaxşı olar ki, bu görüşün nəticəsi bu divarlar içərisində qalmasın. Daha geniş deməli, insan kütləsinə, xalqımızın bütün nümayəndələrinə, milyonlarla insana xitab etmiş olsun. Çünki belə deyim ki, dünən orada toplanan möhtəbər məclis sırf deyim ki, bu problemin içində olan, bu problemi dərindən anlayan və çıxış yollarını axtaran insanlar idi. Amma nə şəkildə biz problemimizi, həyəcan təbliğ çaldığımızı daha çox insana çatdıraq, bax, bu da əhəmiyyətli bir məsələ idi və düşünürəm ki, dünənki tədbirin elə ən böyük uğuru və bu kitabın və tədbirin uğuru ondan ibarət oldu ki, dünəndən bəri bu tədbir, bu iclas həqiqətən də sizin də söylədiyiniz kimi gündəm olub və artıq belə deyərdim ki, cəmiyyətin böyük bir marağına səbəb olub. Bilirsiniz mi, haradakı mənəviyyat var, haradakı mədəniyyət var, haradakı tarixi köklər var. Düşünürəm ki, orada özünü ziyalı bilən, özünü həqiqətən bir ölkənin vətəndaşı sayan, azərbaycanlı sayan heç bir kəsdən yan keçə bilməz. Eləcə də sırf, belə deyim ki, peşəkarlardan, sırf bu sənətin, bu sahənin peşəkarları üçün əlbəttə ki, bu çox əhəmiyyətli bir məsələdir. Bu, mən deyərdim ki, bir heysiyyət məsələsi də eyni zamanda. Və həqiqətən də siz 90-cı illərdən danışdınız. Biz əgər buna biraz geniş mənada baxsaq, geniş çərçivədə 90-cı illərdə nə baş verirdi? Azərbaycan bir quruluşdan digər quruluşa keçirdi və özünüz də hər kəs bilir, siz də bilirsiniz ki, quruluşdan quruluşa keçmək, cəmiyyətin alışqanlıqlardan vaz keçib yeni, deyək ki, bir vərdişlər, yeni mədəniyyətlər idxal etmək heç bir zaman ağrısız keçməyib heç bir cəmiyyət üçün. Eyni zamanda Azərbaycan üçün də. Əgər indi söhbətimizin mövzusundan təbii ki, kənara çıxmış olarıq, amma qısaca deməliyik, əgər 90-cı illərə nəzər saldıqsa, 90-cı illərdəki xaotiklik, siyasi xaotiklik, iqtisadi xaos, bunlar əlbəttə ki, mədəniyyətimizə, ədəbiyyatımıza, sənətimizə və bugünkü mövzumuz olan mahnılarımıza, musiqimizə və onun sözlərinə də sirayət etməyə bilməzdi. Və əlbəttə ki, çox müxtəlif mədəniyyətlər birdən-birə, belə deyək ki, Azərbaycan qapısını dünyaya açdıqdan sonra, pəncərə açdıqdan sonra Azərbaycana idxal olunmağa başladı. Və bunun da həm yaxşı, həm də pis tərəfləri var idi. Biz sizinlə müzakirəmizi davam etdirəcəyik, Jalə xanım. Mübariz müəllim, mən elə belədən 90-cı illərdən danışmadım. Çünki Azərbaycan televiziyası, Azərbaycan məkanında yeganə televiziya kanalı olduğu bir dövrdə, 90-cı illərə qədər biz bilirik ki, bədii bir şura fəaliyyət göstərdi. Və bu bədii şuranın fəaliyyətinin əsas məqsədi nə idi? Tutalım ki, onlar həm mahnıların musiqi baxımından tərtibinə, həm də ki, mətn baxımından tərtibinə çox ciddi bir nəzarət aparılırdı. Yəni, hər hansı bir səviyyəsiz mahnımı və ya bayağı mahnı efirə çıxa bilməzdi. İstəyərdim, bax, necə düşünürsünüz? Bugün də, məhz Sevinç xanım da söylədi ki, monitoringin müsbət tərəfi həm də odur ki, bu cür bayağı, yayılan bayağı mahnıların qarşısını almaq üçün, qadağası üçün bir zəmin yaranıb. Bəlkə bundan sonra həqiqətən də biz efirlərimizdə, kanallarımızda belə bayağı mahnılar üçün, ən azından musiqi və mahnılar üçün bir senzura tətbiq etsək yaxşı olar. Buyurun.
Şimdi siz arası kesilmeden neçə gündür artık bu mövzu etrafında sosyal şebekelerde belə suallar gelir. Bəli. Neçə ki, mən sənət yolumun 40 ili televiziya ve radio ile bağlı olub. Səs yazma evinin direktoru, kolleksiyaların bədii rəhbəri. Eyni vaxtda da deməli, keçirilən müsabiqələrdə münsif və s. Və Azərbaycan televiziyası ve radiosunda olan bədii şuranın üzvü olmuşam. Bilirsiniz iş nədədir? Bu aləmdə bir qədər bir çoxları demokratiyanın nə olduğunu dərk eləmirlər hələlik. Müstəqilliyimiz nədir? Demokratiya nə deməkdir? O deməkdir ki, nə istəyirəm eləyə bilərəm də bugünkü günü. Televiziyalar, radiolar da istədiyimi eləməsələr, sosial şəbəkələr mənim üçün açıq doyul. Nə istəyirsiniz eləyim mən? Hər şey qaydasındadır. Ancaq digər bir məsələ var ki, əgər bu müntəzəm şəkildə davam eləsə neçə illər, biz sadəcə olaraq varlığımızı itirəcəyik. Bilirsiniz, bədii şuralar, bəli, gəlir deyil, müğənnilər, şair, bəstəkar. Rayalla, müşahidə ilə oxunurdu mahnı. Fikir söylənirdi, harada düzəliş eləsinlər, eynəsinlər və s. Ondan sonra gedib yazılırdı fonoqram. Fonoqramdan sonra da bir də baxılırdı texniki tərəflərinə, ifasına və s. Fəqət lazım olsa bir dəfə də yazılırdı. Və sonra icazə verilirdi bunun çəkilişinə. Əgər bədii şuradan keçməyibsə, o fonoqram heç vaxt efirə çıxa bilməzdi. Yəni, söhbətim gedir bir dənə ana televiziya və radiodan. Mən şükürlər olsun, imkan yaranıb neçə-neçə kanallarımız var bugünkü günü. Ancaq bir bədii şura varmı? Gətirilən mahnılara biri baxırmı içində? Bəlkə bunun üzü istəyirmək bir söhüş var bunun içində. Oradan götürmək, buradan birbaşa efirə vermək. Yəni, bunun qarşısını nə cür almaq, nə eləmək bizə? Bəli, 90-cı illərdə də söhbət vardı, bayağı mahnılar belə gəldi, belə getdi. Dayandırmaq lazımdır, bazarın tinlərində kasetlər satılırdı. Bilirsiniz, zövqlər müxtəlifdir. Heç kimə demək olmaz ki, bunu eşitmə, ya bunu eşit və s. Ancaq bizim Azərbaycan musiqimizin bir kökü var da, bilirsiniz, heç bir xalqa oxşamayan bir musiqidir. Dəryadır bu. Bəli. Biz onu itirə bilərik sadəcə olaraq. İtirə bilərik həm musiqimizi, ya da ki, bugünkü günü Azərbaycanın gələcəyini itirə bilərik gənclərimizi. Yəni, zövq elə bir şeydir ki, təkcə bir tərəflə bunu, nə bilim, hansısa fənləri bilməklə olmur. Musiqi aləmi insanı ayrı aləmlərə aparır, gələcəyə aparır. Elə belə demirdilər ki, bu musiqi aləmi yəni, estetik tərbiyədir. Bir də məktəblərdə müəllimlər var. Bugünkü günü musiqi tədrisi keçirilmir. Keçirilir, bəli. Mənim də nəvələrim var, bəli. Ancaq soruşuram, nə oxuyursunuz, heç bir şey bilmirlər. Nə keçirsiniz, nədir? Bir dənə Azərbaycan deməli himnini öyrəniblər. Bir bunu bilirlər. Digər nə mahnıdan söhbət gedir, bilmirəm. Ancaq uşaq bağçalarında müntəzəm, yəni bu... Birisi dediyim odur ki, bir vaxtlar var idi ki, xalq, tutaq ki, müəyyən müğənnilər tərəfindən mahnılar bəslənirdi, ya da ki, heç bəstəkar olmayan insanlar mahnılar bəsləyirdilər. Bunu kimin adı ilə getmək məsələsi böyük bir problemə dönürdü. Xalq musiqisi adı ilə bunu buraxırdılar efirə. Bəstəkarlar İttifaqının nəzdində bir qurum yarandı ki, yəni, belə deyək, adı bəstəkar olmayan insanlar, kim ki bundan bağlıdırlar. Cavanşir Quliyev də rəhbərliyə eləyirdi bu quruma. Gətirdilər mahnılarını, qarmoniya tərəfindən, bir qədər əl yazdırırdılar mahnını, ondan sonra bədii şuraya təqdim eləyirdilər ki, bunu xalq mahnısı kimi efirə vermək olur. Bugünkü şükürlər olsun, hamının öz adı ilə efirə gedir və s. Bəstəkardır və ya bəstəkar deyil, fərq etmirdiniz, deyil mi? Fərq yoxdur, gətir fərqi yoxdur bugünkü günü. Çox maraqlıdır. Kim istəyir yazsın, kim istəyir şeir yazsın, kim istəyir mahnı yazsın, kim istəyir 7-8 kitab nə bilim, nə inəsin, dərc eləsin, buraxın və s.
Büyük bir azadlıqdır da bugünkü günü. Aydındır, Mübariz Məlim. Qəşəm Məlim, dana bilmərik. Düzgün də olmaz ki, bugün əslində, belə deyək, Azərbaycanımızda müasir bir dövrdə çox gözəl, mahnılar üçün gözəl mətnlər yazan, şeirlər yazan şairlərimiz var. Amma siz necə düşünürsünüz? Hansı səbəbdən məhz bu bayağı mətnlərə daha çox üstünlük verirlər? Və ya o bəstəkarlar, mahnıları, musiqiləri bəstələyən bəstəkarlar nədən ciddi şairlərə deyil, bayağı şairlərə müraciət edirlər? Mən tamam bir fərqli, səmimi bir fikir demək istəyirəm. Bu bayağı mahnılar da həyatın özüdür və buna qarşı çıxmaq olmaz. Mümkün də deyil. Və sizin dediyiniz kimi 90-cı illərdə təkcə bayağı mahnılar yox, bütün sahələrdə görürsünüz mü, nə qədər mənasız qəzetlər çap olundu. Deyək ki, nə qədər mənasız kitablar çap olundu. Nehrəmiz yoxa çıxdı, saxta yağlar istehsala buraxıldı. Bütün sahələrdə bu bayağı mahnılar var idi. İstər şair tərəfdə, istər yağ məsələsində, hər şeydə qəzetlər, özəl televiziyalar, internet televiziyalar nə qədər çoxaldı və hərə də keyf istədiyini eləyir və eləməlidir. Bu da həyatın bir ritmidir. Bir fikrim bu. İkinci bir fikrim budur ki, bütün bunların hamısında, istər şiirdə, istər musiqidə, bunları yaradanların ürəyində sevgi yoxdur. Sadəcə texniki bir məsələdir. Əgər o şiirdə, o mahnı yazanda, onu sevgi ilə yazsa, o nə olsa gəlib düz çıxacaq. İstəyir onu pıçıltı ilə deyə, istəyir ağlamaqla deyə, istəyir nə bilim, qışqırmaqla deyə, o sevgi ilə deyilirsə gözəl. Sevgi yoxdursa, düşün, nə qədər çalış, vuruş, 11 heycal olsun, 8-7 bunu yazmaq çox asan. Və yuxarıda dediyim kimi, belə fikrimin əvvəlində dediyim kimi, elə yaxşı mahnıları da bizə göstərən bayağı mahnılardır. Yəni, onların fonunda biz bu yaxşı mahnıları seçib dəyər verə bilirik. Şəxsən, mən ən zəif şiirləri oxuyanda yaxşı şiirimi yazmışam ki, mən bunu belə yazmarım. O, mənə daha çox stimul verir. Nəinki güclü bir şiiri oxumaq. Çünki güclü bir şiiri mən oxuyanda, güclü bir şairi oxuyanda mən onun imperiyasına əsir düşürəm. Və bilirəm ki, buradan o yana yol yoxdur. Ramiz Rövşənin imperiyası. Gözəl şair kimi. Musa Yaqubun. Allah rəhmət eləsin. Təkcə, mən bunu şəxsən özümə demirəm, hamı belədir. Bayağı mahnıların özü yaxşı mahnıları göstərir. Və yaxud da, əgər, onu belə deyək, bayağı mahnıları pozaq keçsin, onda gərək türümədə məhbus olmasın. Yaşama olarmı? Əgər insan varsa, demək, məhbusu da olmalıdır. Taxılımız varsa, alaqotu da olmalıdır. İnsan bədənində yaxşı xolesterində var, pis xolesterində var, o da olmalıdır. Bayağı mahnı və yaxşı mahnı bu paralellik əslində dinamikanın, inkişafın özüdür. Çox gözəl. Baxın, Kübra, bu günlərdə biz dediyimiz elə o bayağı musiqi, bayağı mahnı sahəsinin nümayəndələrdən birinin YouTube kanalının baxış sayı 1 milyardı keçdi və ilk Azərbaycan kanalı oldu. Və çox maraqlıdır ki, bu məlumatı sonradan xəbər saytları belə tirajladı. Tutalım ki, Mədəniyyət Telekanalı, bizim kanalımız, düzdür mü? Biz əziyyət çəkirik, çox gözəl komandalarımız çalışır, edir və Tofiq Quliyev kimi bəstəkarlar haqqında, tutalım ki, Ramiz Rövşən kimi şairlərimizin yaradcılığı ilə bağlı verilişlər hazırlayırıq və təsəvvür edin ki, o kanala, o verilişlərə tamaşaçı baxmır, onun marağı məhz bu cür müğənilərədir. Və sən avtomatik olaraq, yəni telekanal avtomatik olaraq onun daha bir izləyicisi üzünü çöndərir məhz o kanallara ki, hansılarda ki, misal üçün, bu cür bayağı mahnılar səsləndirilir və ya bu cür müğənilərə yer ayrılır. Buyurun. Mənim təbii ki, heç bir şəxsi qərəzliyim yoxdur onlarına, yaradcılıqlarına bağlı, amma istəyirəm ki, biz bir müəyyən dərəcədə təhlilini aparaq. Baxın, mən elə o xəbəri oxuyacaqdım. Siz mənə qabaqladınız. Görünür ki, həqiqətən də eyni istiqamətdə fikirlərimiz gedir. Mən bir söz deyəcəm, bu insanları da yaradan elə biz özümüzük. Mən özümüz yaratmışıq bunu. Həmin o 1 milyard baxış sayı keçən müğənni və yaxud daha çox milyonlarla baxışı olan indi müğənnilər var ki, 18-21 yaş arasındadırlar.
yəni göz qabağındadılar, oxuduqları da, səsləri də, görünüşləri də, rəftarları da və s. və ilaxır və ilaxır. Onlara kim qulaq asır? Biz qulaq asırıq. Kim onlara 4 rəqəmli, üzr istəyirəm, 5-6 rəqəmli qanararlar verir? Biz veririk. Axı, biz deyə bilmərik ki, onlar haradansa gəliblər bura, düzdürmü? Yəni, burada çox böyük məbləğlərdən gedir söhbət. Mən sizə bir söz deyim. Mən keçən il Özbəkistanda olanda, biz belə çox hörmətli bir qonaqlar kimi bizi dəvət eləmişdilər ora, getdik ora, 3 şəhərində olduq, Buxarada, Səmərqənddə, Daşkənddə. Sizcə? Kübra, çox-çox üzrəsindən. Biz müzakirəmizi davam etdirəcəyik. Hörmətli tamaşaçılar, xəbərlərin xüsusi buraxılışına ayrılırıq, amma yenidən qayıdacaq studiyamıza və müzakirəmizi mütləq davam etdirəcəyik. Bizimlə qalın. Biz yenidən studiyamızdayıq və müzakirəmizi davam etdiririk. Buyurun, Kübra, fikrinizi davam etdirə bilərsiniz. Yenə qayıdıram ki, bir heyətlə getmişik Özbəkistana, bir işgüzar səfərdir, dövlət xətti ilə getmişik. 3 şəhərdə olduq, Daşkənd, Səmərqənd və Buxara. Niyə bunu qeyd edirəm? Ki, siz coğrafiyanın bir genişliyinə baxasınız. Və bizi görən yerli əhali bizə bir xüsusi bir sevgisini, bir hörmətini bildirmək üçün deyir ki, sizin üçün Azərbaycan mahnılarını səsləndiririk. Deyir, buyurun, istəyir avtomobil olsun, istəyir hansısa məkan olsun, harası gedirik. Və sizcə hansı müğənni səslənir orada? Bax, elə həmin o 1 milyard baxışı keçən müğənni. Və insanlar onu sevirlər. Bilirsiniz, bu artıq coğrafiyanı aşmış bir faktdır. Biz bundan qaça bilmərik. Biz nə qədər desək ki, filan kəs yaxşı deyil, filan kəsin mahnısı gözəl deyil, filan kəsin səsi yaxşı deyil. Amma insanlar bir... Yaxşı, onda biz nə eləməliyik? Baxın, baxın, bir dənə bir söz deyim sizə. İnternet əsrində bizim heç bir alətimiz yoxdur qapıları bağlamağa, bizim heç bir qıfıllarımız yoxdur. Biz bir şey elə bilər ki, ölkədə interneti kəsək. Yəni, o da mümkün deyil, onun da tapacaqlar başqa bir addımlarını. İnsanların informasiya əldə etmək imkanı həddən artıq genişdir. Mən bugün Bakıda oturub, BBC-dən, radiosunun onlayn dinləmək imkanım var. Mənim və yaxud əksinə, YouTube-da hansısa ən bayağı, ən üzr istəyirəm, heç bir sözü, söhbəti, müsusu... Kübra, internetin imkanları böyükdür. Bəs niyə biz özümüz bu imkanlardan istifadə edib o təbliğat işlərini aparırıq? İndi baxın, mən sizə bir dənə fakt deyəcəm və ümid edirəm ki, bəzi insanlar deyirlər ki, mən həmişə cəmiyyəti və xalqı günahkar çıxardıram. Mən sadəcə fakt deyirəm, siz artıq özünüz nəticəni verərsiniz də. Bizim çıxartdığımız müğənnilər bunlardır. Məsəl üçün, bizi o adamla tanıyırlar ki, sizin filan müğənniniz var, o möhtəşəm müğənnidir, ürəyimiz gedir onun üçün. Onlar da çəkində, o 1 milyard 200 adam kimdir? Mən bilmirəm, olar mı? Çəkmək olar mı adını, yoxsa yox? Bax, məsələ buradadır. Mən çəkə bilərəm. Məsələ buradadır. Yox, mən icazə verin, elə Sevinç xanım, monitoringı aparam. Mən qahirədə onun şahidi oldum. Mahnını deyin. Mən Qahirədə onun şahidi oldum. Təkcə Qahirə deyil, Dubayda, Türkiyənin bir zəhərdə Azərbaycandan gəlmişsiniz. Biz əgər onu demiriksə, elə məsələ buradan başlayır. Bəli, bizim kitabımıza da düşüb, o hesabatımıza da var. Dedilər, siz Azərbaycandan gəlmişsiniz, dedi ki, bəli, dedi, sizə çox gözəl bir mahnı təklif edirik və Üzeyir Mehdizadənin mahnısını qoydular. Hansı mahnı idi, Sevinç xanım? Yadımda deyil, çünki mən o mahnıları dinləmirəm. Mən dedim ki, siz Azərbaycan mədəniyyəti ilə tanırsınız. Siz Azərbaycan musiqisində bilirsiniz hansı karifeylər var. Elə bizim dünya şöhrətli müğənnilərimiz var ki, onların ifasını eşidin və gələn qonaqlarınıza nəyin ki, çünki həmin ifaları eşidəndə artıq nə dil, nə musiqi kənarda qalır və o musiqiyə də, dilə də heyran olursan. Onlar bizim dünya şöhrətli ifaçılarımızdır. İndi mən sizə bir əks argument səsləndirim. Həmin bizim sadaladığımız bu coğrafiyada insanları kimsə məcbur edirmi üzəri qulaq asın? Özləri istəyirlər. Deməli ki, bu insan biz nə qədər də söhbət, yenə üzr istəyirəm, kimsə baxacaq, mən şəxsiyə danışmıram və şəxsiyyətdən danışmıram. Ümumi bir X obrazı götürürəm, bir ümumiləşdirilmiş obrazı götürürəm ki, mən, Kübra Məhərrəmova, çox bayağı mahnılar oxuyuram, çox bərbat səsim var, görünüşüm də bərbatdır, xarici oxuyuram. Amma məni sevirlər. Deməli, məndə nəsə bir faktor var ki, mən artıq coğrafiyanı aşmışam və mənə 1 milyardlıq baxış gəlir. Və üzr istəyirəm, fikrimi tamamlayayım və məncə sonra başqa müzakirəyə keçək. Bu insanları biz özümüz yaratmışıq. Bizim onlar düzgümüzdür. Amma sizə bir fakt deyim ki, baxın, 2019-cu ildə Qazaxıstanda çox gənc bir oğlan, İmam Bəq Zeykenov. Bu bir DJ-dir, cavan oğlandı ki, musiqi təhsili yoxdur, inanırsınız. Bu adam Grammy mükafatına layiq görüldü.
Çünki möhtəşəm bir kompozisiya hazırlanmışdı, remake hazırlanmışdı, cover hazırlanmışdı və bu dünyanın bütün aparıcı musiqi çartlarında bir bomba effekti yaratdı. Möhtəşəm idi ki, bravo. Bəli. Amma bizdə təqdim olunan bayağı mahnıların, valla mən nəsə heç bir möhtəşəmliyini müşahidə edə bilmirəm. İndi baxın, mən yeni gətirirəm, çıxıram ona ki, qazaqlar onu yaradı. Bizim də ortaya çıxartdığımız budur. İndi nə edək ki? İndi nə edək ki? Burada bir məqam var. Çünki xalq bunu istəyir, sevir, qulaq asır. İstəmir. Mən bir şey deyim. Televiziya kanallarına gəliblər, radio kanallarına gəliblər. Televiziyalar onları dəvət etməsinlər. İnternetlə gedir. Kübra xanım üçün yəsi olmayan ifaçı niyə avtotyundan istifadə edir? Və o bizim televiziyalarımızdadır. Niyə? Niyə 3 televiziyada onlar deyil, yoxdular, amma digər televiziyalarda var? Birincisi, yenə deyirəm, bütün kanallar olmasa da, müəyyən kanalların siyasətinə, zövqünə, o televiziya setkasına həmin o insanlar uyğundur. Onlar da ora gedirlər və insanlar izləyirlər onları. Siz bir dənə baxın, bura indi gələydi bir müğənni, o adını çəkdiklərimizdən. Sizin reytingləriniz... Türklər demiş, tavan vuracaqdır. Azərbaycan televiziyasının yetərincə sağlam bir auditoriyası var və bizim qarşımızda duran məqsəd də odur ki, o auditoriyanı qoruyub saxlayıq. Bu məqamla bağlı mən hiss edirəm ki, Mübariz müəllimin də sözü var, əlavəsi var. Buyurun. Bilirsiniz, 90-cı illərdə Azərbaycan Konsert Birliyi, eyni vaxtda da Mədəniyyət Nazirliyində bu yaranmış problemlərlə bağlı elə vəziyyət yarandı ki, kollektivlər sərhədlərdən kənara çıxa bilmirlər. Böyük həcmli kollektivləri aparmaq üçün vəsait lazım idi. Yəni, yetdiyimiz yer nə ola bilər? Gəncə, Gəncədən rayonlarla qayıtmaq Bakıya, vəssalam. Bir də ki, Heydər Əliyev fondu böyük bir tədbirlərdə tutaq ki, müəyyən kollektivləri Azərbaycanın sərhədlərindən kənara apardı. Bugünkü günü o infan yaranıb, müəyyən qədər gedib, ancaq bu fütövlükdə olmayıb. Bu nə yarandı? Toy bazarını açdı. Şov biznes aləmi yaranmadı Azərbaycanda. Toy bazarı başlandı. Ondan da sonra, artıq başlandı toy bazarı ki var, bayağı mahnılar lazımdır. Orada cəmaat oynamalıdır və s. Və o toy mahnıları da efirə gəldi mübarizmə? Bəli, həmin o toy mahnıları qayıtdı bugünkü günümüzə bizim. Bəli. Mən demirəm, o toy da o da lazımdır, o biri də lazımdır. Ancaq ki, bugünkü günümüz faktisində biz bununla yaşayırıq bugünkü günü. Və axtarırıq ki, bunu nə cür eləyək, nə cür eləməliyik. Mübariz müəllim. Mübariz müəllim, Qəşəm müəllim, baxın, telefon xəttində bir tamaşaçımız var, indicə efir rejissoru söylədi, Füzuli Aydınoğlu. Görək, tamaşaçımız nə söylüyür, onun zövqü necədir, o hansı mahnılara üstünlük verir. Buyurun, eşidirik sizi, Füzuli. Alo? Salam. Salam. Sizin efirinizə baxıram mən bayaqdan, bir söz vurgulamaq istəyirəm ki, zövqlər müxtəlifdir. Yəni, bizim bu bayağı dediyimiz musiqilər hal-hazırda gündəmdədir. Yəni, istər sosial şəbəkə olsun, istər toy məclisləri olsun, istər şəhərdə olsun. Nəinki şəhərdə, ölkədən xaricdə bu musiqilər gündəmdədir. Mən Kübrə xanımla bir şeyə razılaşmıram ki, o vurguladı ki, biz niyə öz klasik musiqilərimizlə xaricdə təbliğ etməyək, təmsil olunmayaq. Yəni, dediyim odur ki, nəyi pisdir bu bayağı musiqinin öhdəsində bizi tanıyırlar. Siz özünüz hansı musiqiləri, hansı mahnıları dinləyirsiniz, söyləyə bilərsiniz? Mən özüm bayağı musiqiləri qulaşıram. Bilirsiniz nəyə? Çünki musiqisi daha zövqə uyğundur. Bəzi bizim bəyənmədiyimiz bayağı musiqilərin sözləri belə çox cəlb edici olur. Yəni sözləri var, bir mətni var. Sizin üçün o mətnin mənaları var. Misal üçün, mən istəyərdim, bax, sevdiyiniz mahnılardan birinin mətnini söyləyəsiniz. Çox maraqlı, mütəxəssislərimiz də buradadır. Səs artırır. O, mətnində yadımda deyil, hal-hazırda mənim. Amma deyim sizə ki, çox mənalı mətnlər var da, bəzi musiqiləri, yəni mahnılar. Yaxşı, hansı mahnıları dinləyirsiniz? Heç olmasa bir misal kimi gətirin. Həçən biz bəlkə də tanımayacaq o mahnıları. İfaçını adını çəkə bilərəm mən? İndi biz... Çəkin, çəkin. Məsəl üçün, Sami İlqarlı var. Üzeri Mehdizadənin özü bu yaxınlarda YouTube-da 1 milyon izlərdə yazdı.
Nəinki mən çox cavanların çoxu həmin musiqiləri qulağında, böyük zövqlə, küçələrdə, maşınlarda belə, yəni kütləni oynadıb ələ ala bilirlər də bu mahnılar. Siz zövq deyəndə nəyi nəzərdə tutursunuz? Məsəl üçün biz zövq deyəndə ruhun qidasını da nəzərdə tuturuq. Yəni bu mahnılar sizin ruhunuzu qidalandıra bilir, sizi nələrə şövq edir, sizə nələri öyrədir, maraqlıdır. Öyrətməyə heç nə öyrətmir, amma ruh qidalandıra bilir. Çünki biz ya insan abu havası olur da, bəzi aha, əylənirsiniz. Buyurun, Kübra, sualınız var. Eşitmədim. Mənim hansı fikrimlə razı olmadı? Biz də təkrar eləyə bilərsinizmi? Biz xarici ölkəyə səfər etmişdik və orada bayağı musiqi ilə biz tanındıq. Yəni, bunun nəyisidir ki, ən azından Azərbaycan adıdır da bu. Razıyam. Musiqin dili yoxdur, xanım. Mən sizinlə tam razıyam, sizin fikirlərinizi qəbul edirəm və bir daha verilişin əvvəlində səsləndirdiyim fikrə gəlirəm ki, bunları biz yaratmışıq, biz dünyaya gətirmişik bu kəsləri, onların düşüncəsini də, musiqisini də, onların bayağı olmasını da biz yaratmışıq. Bir daha deyirəm, əgər bir, yəni bizim üçün ən böyük arzu nədir, övladımın toy məclisi düzdür və mən hansısa... Orada nə çalınsa oynayacaqsın. O heç, inşallah. Deyə bilməsən ki, mən onu oynamıram. Amma... Böyük məbləğlər ödəyirlər yarım saatlik ki, o müğənilər gəlsinlər. Niyə gəlirlər? Kim istəyir onu? Xalq istəyir, millət istəyir. Mən bir şey deyim. Maraqlı yanaşmadır. Bir şey deyim. Valla, 80-ci illərdə də bayağı mahnılar var idi. Ceyhunə, Ceyhunə, Ayqız Ceyhunə, hanı? Bəyat bir mahnı var idi, Baloğla Nəşrəv oxuyurdu. Olu tanrı, budur səndən diləyim. 30 min ördəyəm qazım oluydu. Hanı? Bilsiniz mi, günlər keçdiksə, bax, indi 90-cı illər, o mahnılar da unudulacaq, çünki onlara Azərbaycan xalqı, tarix ona mühür vermir, sənət vermir. Ona görə də onlar sıradan çıxacaqlar. Amma baxın, xalq mahnılarımız, bəstəkar mahnılarımız necə sınaqlardan keçdi, müxtəlif illəri sınaqlardan keçdi. Bütün xalq mahnıların hamısı zildən. Niyə? Telefon olmayıb, WhatsApp olmayıb, məktub olmayıb. Yalın o başında çoban oxuyub ki, o bir ovadakı qızmını işsin. O zillərdən oxunanlar qaldı. Bir şey də deyim, bir fakt deyil özüm mən gedim. Mən Azərbaycanda sərbəst şeylərimi paylaşıram, heç kəs bəyənim. Öz hər bir xalqın psixologiyası var. Amma o şeyləri Hollandiyada 2 dəfə çap elədilər, Belçikada çap elədilər, Almanyada çap elədilər, Albaniyada çap elədilər. Bu bəyəqi siz Qazaxında dediyiniz kimi. Sərbəst şeir Azərbaycanın qanında, Azərbaycan heca şeir istəyir. Və Azərbaycan xalqının əksəriyyəti ritm istəyir. Orada bir ritm olsun, oynamaq olsun. Rəqs olsun, əyləncə olsun. Mənasına baxmırıq. Bir də ən böyük günahkar, yenə deyirəm, bəstəkarlardır. Heç bir yaxşı şairin zəif mətni ola bilməz. Əgər varsa, misal çəksinlər ki, filan şairin mətni zəifdir. Bəstəkar da o mətni özü yazır. Müğənnə özü yazır, sözün özü yazır, özü də oxuyur. Mən bir məqama toxunacağım. Jali xanım, istəyərdim, siz bax bunu bir ziyalı kimi mövqeyinizi bildirəsiniz. Misal üçün, Kübra bildirdi ki, bugün tili radio kanalların setqalarına uyğun gəlir bu bayağı musiqilər, bayağı mahnılar və onların infarçıları. Hər axşam efirdədirlər. Mənə bir məqam maraqlıdır. Baxın, tili kanallar əslində həqiqətənmi auditoriyanın zövqünü formalaşdırmalıdır, yoxsa əksinə, auditoriya ondan nə istəyirsə, o auditoriya ondan keyfiyyətsiz bir musiqidə mahnı da istəyə bilər. Yoxsa, bax, ona uyğun çalışmalıdır. İstəyərdim, bir paralelləri aparaq, bir təhlilini edək. Aydındır. Əvvəla, mən bir fikrimi bildirmək istəyirəm. Düşünürəm ki, zaman özü ən böyük hakimdir və ən böyük tərəzidir. Və zaman özü zaman keçdikcə nəyin yaxşı, nəyin pis olduğunu təsdiq edir. Mütləq zamanın ələyindən yaxşı da, pis də keçir və gələcəyə yaxşılar gəlirlər, gəlib çatırlar. Məyər böyük Nizaminin, böyük Füzulinin, böyük Sabirin, Vaqifin və s. və ilaxır sadalaya bilərik ki, biz bütün klasik ədəbiyyatımızı dövründə başqa yazanlar yox idi mi? Deyək ki, səviyyəli və ya səviyyəsiz hansısa qəzəl ortada yox idi mi? Müğənnilər yox idi mi? Var idi, daha çox idi. Daha çox. Amma... Bizə ələnib gələnlər zamanın süzgəcindən, zamanın zövqündən, tələbindən, xalqın tələbindən, istəyindən keçib gələn
məhz onlar oldular, o klassiklarımız oldular, o ədiblərimiz oldu, o böyük bəstəkarlarımız oldu, Üzeyir Həcibəyli oldu, Qara Qarayev oldu, Fikrət Əmir oldu və s. Mən hamısının adını çəkmək istəmirəm, çəkmək yəni iqtidarında da deyilik biz bir verilişdə bu xalqın yaratdığı mədəniyyət incilərini, sərvətimizi. Və ona görə də düşünürəm ki, biraz belə deyim ki, nikbin baxmaq lazımdır bu məsələyə. Bəlkə yəni, də, ümid var ki, ələndikcə yaxşı mahnılar qalacaq, gələcək. Bəlkə də bu notları verilişin sonuna doğru deməliyik. Amma yeri gəlmişdə, hələ indi demək istəyirəm ki, həqiqətən də zaman özü bir daha deyirəm ki, təsdiq edəcək. Və əminik ki, gələcəyimizə də yaxşıların yaxşısı gedib çatacaqlar. Həm musiqimizin, həm ifaçılarımızın, həm şeir, söz yaradıcılığımızın ən gözəl nümunələri gəlib çatacaq. Amma bugünkü söhbət əlbəttə ki, tamam başqadır. Bu bir həyəcan təbilidir, bu bir vicdan məsələsidir, bu bir heysiyyat məsələsidir, bu mənəviyyat məsələsidir. Və sualınıza gəlirəm. Televiziyalar mı zövqü formalaşdırmalıdır, yoxsa formalaşmış zövqü mü təbliğ eləməlidirlər? Bilirsiniz mi, Türkiyədə, Türkiyə Respublikasında 23-cü ildə Cumhuriyyət qurulduqdan sonra Qəşəm müəllim də mənim sözümü təsdiq edər ki, bir cərəyan var idi. Sənət üçün sənət, xalq üçün sənət. Bilirsiniz, bu dilemma, bu, bəli, bu subyektivlik və obyektivlik bütün dövrlərdə, bütün dünya ölkələrində yəqin ki, mövcud olub, bütün xalqlarda. Və eyni zamanda biraz əvvəl söylədiyim Türkiyə Respublikasında da və elə Azərbaycanda da. Və bu iki ziddiyyətli fikir bir-biri ilə hər bir zaman mübarizə aparıb. Sənəti xalq üçün mü yaradırıq, yoxsa sənət üçün mü? Sənət üçün yaradılan və yaşanan sənət həmişə ən elitar olaraq sayılıb. Xalq üçün yaradılan isə belə deyək ki, xalqın çox müxtəlif təbəqələri var, Qəşəm müəllim söylədi. Yəni, biz süfrəmizdə əgər həm ləzzətli təam, həm də bəzən ləzzətsiz təam da olursa və biz ləzzətliyə doğru yönəliriksə, eyni zamanda həyatımızda, cəmiyyət həyatımızın bütün sahələri də bu şəkildədir. Yəni, cəmiyyət pislərdən arınmayıb, mənfiliklərdən arınmayıb. Biz özümüz bunu formalaşdırırıq, biz özümüz mükəmməlləşdiririk bunu. Mən dünən o tədbirdə də dedim, bizim sayımız çoxdur və gəlin elə eləyək ki, biz çox olan sayımızı o azların qarşısında belə deyək ki, uduzmayaq, ikinci plana çəkməyək. Əlbəttə ki, yenə də sizin sualınıza gəlirəm, televiziyalara böyük bir rol düşür və o zövqü, o mənəviyyatı, o sənəti tək televiziya yox, ümumiyyətlə jurnalistika, ümumiyyətlə medianın üzərinə. Medianın üzərinə həqiqətən böyük bir rol düşür. Aydındır. Biz vətəndaşlarımız arasında sorğu keçirmişik. Gəlin, onları da dinləyə görə, onlar nəyə söyləyirlər, zövqləri necədir? Buyurun, diqqət monitora. Sözləri mənasız olur. Yəni, o yazılmaqdansa heç yazılmasa yaxşıdır. Sözləri də mənası olmur axı. Məsələn, deyir ki, deyir, oppalara. Bu nə olan şeydir? Uşaq maşalladılar. Olmaz elə mahnıları, qulaq asmıram. Sonra da, yəni, bayağı mahnılar var. Əvvəllər yoxudur bizim dövrümüzdə. İndi çoxalıb. Qulaq asanda başa düşürəm. Görəm, xoşum gəlmir deyək, qulaq asmıram. Bəli, araq mahnılarına qulaq asıram. Ən çox da Vüqar Biləcənin remixlərinə. Qeyri-etik mənaları varsa, nəyəsə pisələ biz insanlara çağırışlar varsa, bu demək ki, bayağı mahnılar. Yəni, insanlara oradan bir şey anlamırsa, oradan mənəvi dəyər vermirsə, mənəvi ziyyətlə ona qidalanmırsa, o mahnı bayağı mahnıdır və ona qulaq asmağa dəyməz. Meyxanaların yaranması, bayaz mahnıların yaranması bu subkultur adamısı. Məsələn, nazlana-nazlana, duzlana-duzlana baxırıq bu mahnıya. Məsələn, bu mahnının nə xalqı marifləndirici xüsusiyyəti yoxdur, nə də zövq verici xüsusiyyəti yoxdur, nə də bir ədəb ərkən qaydalarına riayət eləmir. Məsələn, bayazı mahnıların əsas sistemində biz görürük ki, məsələn, onun heç bir zövq verici xüsusiyyəti olmur. Yəni, sözlərin axınında məna olmur, mənasız olur. Oradakı sözlərdən, həm də musiqi. Musiqinin insan psixologiyasına, insanın əhvalının dəyişməsində rolu çox böyükdür. Eyni zamanda o sözlərin yazılması da insanların lüğətinin az olmasından irəli gəlir. Bir mahnının bayağı olduğu ümumiyyətlə onun musiqisindən, sözlərindən bilinir. Yəni, mən çəkəm nazı,
Sonra qəşəy qəşəy. Bir çox bunun timsalında mahnılar var ki, çox bayağıdır, yəni sevmirəm tərzimdə deyil. Sözlərin bir-birinlə harmoniyası olmamağından ondan bilmək olur bayağı olduğunu. Sözündən də bilinir, onun ifasından da bilinir, tərzindən də bilinir. Xalq melizmi yoxdur, məsəl üçün xırdalıq yoxdur, şirinlik yoxdur, zəngülə yoxdur, o bayağı mahnı adlanır mənə elə gəlir. Çox maraqlı fikirlər söylədilər. Əgər bayağı mətn deyirlərsə, yəni bunu bizim insanlarımız ən azından bir təhlil edirlər özləri ki, Sevinç xanım, baxın, ümumiyyətlə bayağı mətnlərin yaranmasının kökündə bir intellektsizlikmi durmur və ya tutam ki, kitab oxumaq kimi gözəl bir vərdişə malik olmamaq. Çünki mütaliə də çox böyük rol oynayır. Mütaliə edən insanlar hiss edirlər də, yəni dərhal onu başa düşürlər ki, mətn bayağıdır, sözlər bir-birinə, yəni bir ifadə əmələ gəlmir ortada. Buyurun. Tamamilə razıyam. Biz monitorinqlər zamanı o mahnıları araşdıranda gördük ki, onların bəzən söz və musiqisi eyni adama məxsusdur. Və o adam da, o, belə deyək, o şair də, o bəstəkar da əslində tanınmayan kəslərdir. Və yaxud da ki, dünəndən bəri bir xanım özünü öldürür ki, mənim mahnımda nə özünü öldürmək var, nə ona cəlb etmək var. Amma o mahnıda o kimdir ki mahnısı. Siz təsəvvür edin ki, biz övladımız internetdən bəhrələnir, müəllimlərindən bəhrələnir. Müəllim dialektdə danışırsa, övlad da dialektdə danışır. İnternetə dediyimiz kimi köklənən körpə, uşaq, gənc sabah valideynə deyəcək ki, o kimdir ki? Biz bu kimi, biz əslində onda artıq o sərbəstliyi, O egonu aşılamış oluruq, o özündən razılığı aşılamış oluruq. Yəni, bizim o mental xüsusiyyətlərimiz var ki, bizim mahnılarımız gözəlliyə səslənir. Yəni, sözlərin psixoloji təsiri də var. Əlbəttə, şuuraltı təsir edir. Və o mahnını mən araşdırdım, onun musiqisi, bəstəsi DJ-yə məxsusdur. Bu DJ bəstəkar ola bilərmi? Və yaxud da ki, bəstəkarlıq məktəbi biz deyirik. Məsələn, Rauf müəllim bəstəkarlıq məktəbi keçir. Sevinç xanım, özür istəyirəm, biz müzakirəmizi davam etdirəcəyik. Hörmətli tamaşaçılar, sırada xəbərlərin rus dilində buraxılışı da bizdən ayrılmayın. Xəbərlərdən dərhal sonra biz yenidən müzakirəmizi davam etdirəcəyik. Təşəkkür edirik. Biz isə müzakirəmizə davam etdiririk. Buyurun, Sevinç xanım, sizlərdən fikrinizi davam etdirəsiniz. Yəni, demək istəyirəm ki, elə bəstəkarlar ola bilər ki, onlar bəstəkarlıq məktəbi keçmir. Amma o xalq, onu, o mədəniyyət, xalq, dünya görüşü, dediyiniz kimi, lüğət tərkibinin zənginliyi onu yetişdirir və onun çox yadda qalan mahnıları olur. O, Azərbaycançılıq ruhunu yaşada bilir. Yaşa Azərbaycan mahnısının müəllifi, bəstəkarlıq məktəbi keçməyən jurnalistdir. Amma görürsünüz, onun mahnısı dünyada yaşadı. Bugün də bizi həmişə belə ruh yüksəkliyi ilə qarşıladığımız mahnılardan. Bir də mən üzr istəyirəm. Siz bayaq bir ifadə işlətdiniz. O biraz şəxsən məndə belə bir o antagonist ruhuma yenə şamil elədi. Dediniz ki, o DJ-dir. O necə bəstəkar ola bilər? Bəli. İnsan azaddır. İnsan nə istəyir yarada bilər, nə istəyir edə bilər, rəqs eləyə bilər. Rəqqas olmasa belə bilmirəm, gedib hansısa bir balet tamaşasında iştirak eləyə bilər. Yəni, bizim o opera balet teatrına çıxan o Leyli Məcnunların hamısı belə yüksək səviyyəli xanəndədir. Xeyr, heç olmasa heç millilik baxın, var, orada baxın, millilik var, orada milli mənəvi dəyərlərə kürtlənmək var. Mən sizi qəşəng başa düşürəm, bu sizin işinizdir və mən sizin ziyanınıza, fikrinizə, sizin savadlığınıza heç bir şübhəm yoxdur və sizin nə dərəcədə ağır bir iş gördüyünüzü də anlayıram. Amma bizim sanki cəmiyyətdə iki, çox üzr istəyirəm ifadəmə görə, yetim var. Cəmaat gəlir, nə problem olur, ya müğənnilərdir günahkar, ya da mediyadır günahkar. Gələn sağdan da vurur, soldan da vurur, hamı deyir, televiziyalar pistir, jurnalistlər pistir, saytlar pistir, o pistir, müğənnilər pistir, o pistir, pistir. Yenə deyirəm, mənim əzizlərim, mənim doğmalarım, xalq bunları sevir, istəyir, oturur. Taksi, kim taksidən istifadə edir? Bir taksidə mən monitorinq aparıram. Ciddi deyirəm sizə. Xalqdır da, xalqdır orada. O hansı kimə qulaq asır? Bayağı mahnı olanda siz dinləyirsiniz. Yoxsa xahiş edirsiniz sürücüdən. Taksidə açıb da məcbur qulaq asma. Mən onun həqiqətən də deyirəm, onun məğzində varmağa çalışıram ki, o mahnıda, o ritmdə, o bərbad səsdə, o bilmirəm, tələffüz düz olmayan
Siz tələffüzdən danışırsınız. Mənim əvəzim. Baxın, buyurun, mən istəyirəm. Bir dənə bunu deyim. Bağlı, Kübra, Jale xanım fikri söyləsin, çünki tələffüzdən də bağlı. Bizim insanlar ş, ğ, ı, ə səslərini, nə hərfini tanımır, nə də səsi deyə bilmir. Kitabda oxuyur, deyir, bu nə hərfdir. WhatsApp-da hamısı ingilis hərfləri ilə yazır. Deməli, o aparıcını televiziyaya gətirmək lazım deyil. Deməli, aparıcı radio aparıcısı xalq istəmir. Xalq istəmir. Aparıcıdan söhbət getmir. Sevinç xanım, müğənnili də istəyir. Ən yüksək reytingli aparıcılar da adını çəkməyəcəm. Bu yaxınlarda tanınmış aparıcılardan biri bizim cənub zonamıza qonaq getmişdi. Siz oradakı insanların izdihamını görsəydiniz. Adını çəkindi onu. Mən niyə çəkirəm? Başladığını bir şey olan kimi də siz adını çəkin. Yəni, xalq sevir. Biz bunları gizlətsək də, biz bunların üstünə qara boya çəksək də, xalq sevir. Xalq yenə, necə 90-cı illərdə siz bayaq dediniz, kasetlərdə... Rəhanım, bizim dialektlərimiz çox gözəldir, amma dialekti televiziyaya gətirmək olmaz. Mümkün deyil. Xanım, siz istəsəz də o gələcək. İstəməsəz də oturacaq. Çünki xalq bunu, xalq istəyir bunu. Mən yenə deyirəm, cəmat Azərbaycan dilinin ədəbi Azərbaycan ədəbi dilinin lüğət tərkibi çox səsini dialektlər. Baxın, mənim əzizim. İstəmir o məsələləri, buyurun. İstəmir. İstəmir. O deyir, mən o 3-6-8 ritmini istəyirəm, uçan quşlar dırırımı istəyirəm, mən bundan zövq alıram. Kübra xanım, əsas məsələ nədir? Jale xanım bəyək çox gözəl dedi, sənət məsələsi. Leylin deyirdi, sənət xalq üçündür. Trotski, menşeviklər deyirlər ki, sənət sənət üçündür. Bax, görürsən, kətdə pəhlivan gəlir də, taxtıya bismar vurur, dişinlə çıxadır, saçınla maşını çəkir, qatları çəkir. Xalq bunu sevir, xalqda bu yaxındır. Amma olimpiya çempionlarımızın o sənət yaratdığı gidman var, onu xalq başa düşə bilmir. Bilmir ki, burada uğur nə deyidi. Ona görə də həmişə xalqın adından istifadə ediblər. Xalq Mikal Müşfiqi sevmir, xalq Hüseyin Cavidi sevmir, indi də deyirlər xalq sevir, Müşfiqi də sevir. Bunların hamısı keçib gedəcək zaman. Ən böyük onları ələkdən çıxardacaq. Heç bir yadda qalmayacaq. Heç bir yadda qalmayacaq bu mahalı. Baxın, tələffüzlə də bağlı. Amma ayrı pislər yaranacaq. Yenə ayrı pislər yaranacaq. Ancaq yenə də unudulacaq. Yaxşı, tələffüzlə necə biz mübarizə aparaq? Jale xanım, tələffüzlə də bağlı nöqsanlar üzrə çıxır. Mənə elə gəlir ki, əgər biz bugün sırf araya ərsəyə gələn kitabın mahnılarımız monitoring aynasında kitabı ilə bağlı dünən keçirilən müzakirələrin davamı olaraq bugün biz burada görüşürüksə və çox milyonlu tamaşaçımıza müraciət ediriksə, xitab ediriksə, sadəcə bayağı mətnlər, bayağı deyək ki, müğənnilər söhbətin mövzusu deyil. Söhbət daha dərindədir. Deyək ki, Azərbaycan dilinin incəliklərinin qorunması, arxifoqrafiya, arfaepiya qanunlarının qorunması, əməl edilməsi hər hansı bir mətində, hər hansı bir tələffüzdə bunlar da çox əhəmiyyətlidir və bu sadəcə belə deyim ki, mahnılarla məhdudlaşmır, sadəcə musiqi janrı ilə məhdudlaşmır, mənim, sənin, onun hər birinin efirə çıxmaq və insanlara xitab etmək imkanı olan hər bir kəsin dilindən çıxan hər bir ifadə, hər bir cümlə, hətta hər bir hərif, mən deyərdim ki, vətəndaşlıq qazanır və gələcəyə bir pasport qazanır. Nəyə görə mən fikrimi indi buraya gətirdim? Biraz əvvəl respondentləri dinlədik, bayağı müğənnilərlə əlaqədar fikirlərdir. Həmin respondentlərin özünün tələffüzündə nə qədər yad həriflərə rast gəldik, davamlı olaraq mübarizə etdiyimiz, dünən də səsləndi bu fikir, ayrı-ayrı məqalələrin də mövzusudur, şəxsən mənim yazılarımın mövzusudur. Dürən hətta pedagoji, deməli, universitetin müəllimlərinə orada hətta xahiş etdik, yalvardıq, dedik ki, auditoriyada izah eləyin gənclərinizə ki, Azərbaycan əlifbasında, Azərbaycanın lüğət tərkibində, Azərbaycanın lüğət tərkibində S hərfi yoxdur, C hərfi yoxdur, Ş hərfi yoxdur, xahiş edir. Yəni, bu şəkildə biz dilimizi həqiqətən də, belə deyim ki,
yad ünsürlərlə, bizə aid olmayan ünsürlərlə doldurur və qıcıqlanır insan. Axı, bizim dilimiz bu deyil. Bizim və afsuslar olsun ki, o səslər Jəli xanım artıq bizim mahnılara inteqrasiya edir. Və hətta biz bayaqda müğənnilərdən danışır, hətta bəzi aparıcıların dilində biz bunu görürük. Hətta alimlərimizin dilində bir də görürsən ki, bəli, biz bu qulağa yad cisim kimi, yad bir səs kimi səslənən bu hərflərə rast gəlirik. Və yaxud larlər şəkilçisi artıq ayaq açıb geriyir. Kəmiyyət zərfliyi varsa, say varsa bir sözün əvvəlində, ismin əvvəlində o isim larlər şəkilçisi qəbul etməz. Bu da bir aksiyondur. Təbii ki, bunu hər kəs bilmək məcburiyyətində deyil. Amma bilənlər ən azından, bunun dərsini keçənlər ən azından, əgər qalxıb səhvə yol verirlərsə, bu artıq bağışlanmazdır. Amma artıq buna, belə deyək ki, bax, bu məqamlara, televiziya kanalları, aparıcılar, elə müğənnilər, mahnıların bəstəkarları və bəstəkar yazarları mütləq bax, bu məqamlara diqqət yetirməlidir. Bəli, Azərbaycan dilində gələcəm, alacam, verəcəm deyilmir. Gələcəyəm, alacayam, verəcəyəm şəkilçimiz var. O yə şəkilçisi hara gedib, hara yox olub, ondan da xəbərimiz yoxdur. Yəni, bu kimi həqiqətən də narahat edici məsələlər, məqamlar çoxdur ki, zaman-zaman düşünürəm ki, həm dil komissiyası, həm də onun nəzdindəki monitoring qrupu buna zaman ayırır, vaxt ayırır və düşünürəm ki, hər birimiz üçün, cəmiyyətimizin hər bir fərdi üçün çox əhəmiyyətli müzakirələrdir bunlar. Əslində, bir fikir də mənim beynimə gəldi. Mübarizə müəllim, mən istəyərdim ki, vaxt söhbəti sizinlə davam etdirək. 90-cı illərdən bu yana yeni peşələr də gəldi. Yeni sahələr gəldi. Misal üçün, 90-lara qədər prodüser deyilən bir anlam var idi. Biz indi, misal üçün, Kübra deyir ki, internetdə azadlıqda, xarici ölkələrdə, yəni bu mənada ki, xarici ölkələrdə, bugün desək Tofiq Quliyev, bəlkə də siz dediyiniz kimi, bax, o kütlə ki var, hansı ki, Üzeyir Mehdizadə kimi müğənnilərə, bəstəkarlara üstünlük verir, o kütlə bəlkə də heç tanımayacaq bizim klasikamı. Tanıyır, deyir, mənim xoşuma gəlmir. Amma onun çox böyükdür. Çünki prodüserlər o yazılan mahnıları özləri birinci radio kanallara yayırlar və xarici ölkələrə çıxarırlar. Onların rolu az deyilmi? Və prodüserlər? Biz bütün sahələri ötəri bir nəzər saldıq. Orfoqrafiyadan tutmuş ədəbiyyatımıza və s. Və axırda dedik ki, vaxt, zaman hər bir şeyi həll eləyəcək. Xeyr. 80-ci illərdən bu yana bu söhbət var idi. Vaxt, zaman düzəldər, vaxt, zaman ələkdən keçirəcək, nə bilim, nə inəcək. Büyünə kimi hələ bir şey alınmayıb. Bugün Bəstəkarlar İttifaqı, Yazıçılar İttifaqı və s. istəmirəm heç bir onların ünvanına nəyisə demək, ancaq ki, görün. Üzeyir bəydən yazılan bugünkü günü Leyli Məcnun Ərşim Malalan yeni bir müasir opera yarandı mı bugünkü günü? Bir dənə müğənnini taliyyid, nə bilin, nə yaratılır da tamaşaçı tərəfindən bənənilmədi. Qalan bəstəkarlar, Tofiq Quliyev, nə bilim, Emin Sabitoğlu da, bu sırasan yüzlərlə gəlir. Bu boşluq dolmuyub bugünkü günü. Mahnı bazarı yoxdur Azərbaycanda. Türkiyədə, qardaş, Türkiyədə var. Papar mahnıları satırlar, qanuni surətdə ixtiyarı var ki, deyir ki, artıq mahnı mənimki deyil. Bu bazar da yoxdur, heç bir şey yoxdur. Türkiyə estradasında bayağı mahnı varsa, amma ən azından güclü bəstəkarlar və yazarlar da çalışırlar ki, o balans pozulmasın. Həmin bu bayağı mahnı deyilən, nə bilim, barc üslubunda yazılan mahnılar var. Almanyadan başlandı, sonra Ərəb ölkələrindən gəldi, axırda Rusiya çıxdı, Triakurdur, bir veriliş başlandı efirə. Çox böyük məbləğdə pul bıraxdılar. Yəni, həmin bu mahnıların ətrafında rejissorlar işləyir, rəqqaslar, nə bilim, böyük bir qrup işləyir. Yəni, həmin o mahnılara əl gəzdirilir, həm mətninə, həm mutlisinə və s. İstəyirlər tamaşaçıya ayrı cür təqdim eləsinlər həmin o yaddan çıxan mahnılar. Yeni bir tərzə təqdimatında. Hər bir üsul var. Biz bu barədə düşünmürük birinki günü. Və deyirik ki, vaxt zaman hər bir şey həll eləməyəcək heç bir şeyi. Özümüz həll eləməliyik. Müasir fikirlər lazımdır bugünkü günü. Gəlin fikirləşək. Bəli, düz deyildi ki, heç kimin icazəsi yoxdur, deyilsin ki, bunu eşitmə. Bunu eşit.
bu deyim-deyilməklə olmur. Gerek onun karşısında neysə bir çıxarasan ortalığa ki, səviyyəli bir. Ki, bəli, bu müqayisə eləməli bir şey deyil. Bilirsiniz, bu her bir şey hakkında bir söhbət elədik bir gün, özür istəyirəm sizlerden. Hamımızın fikri de çok değerlidir. Ancak yarın fikirləşib bundan sonra ne eləməliyik biz? Kübra. Həmin o bəstəkarlar, əksəriyyəti böyün oturub evdə gözləyir. Sifariş yoxdur. Ona əvvəllər sifarişə çalışırdı ki bəstəkarlar, yoxsa məncə bu ruhun bir tələbiydi sanki o şeirləri də yazmamaqda. Ana televiziyada o vaxt 90-cı illərdə də gəlirdilər onlara mahnı təqdim, deyir ki mahnı lazımdır. Bu filmə, bu nə bilim nəyə belə sifarişlər olurdu. Onun aranjmanı pul ayrılırdı, yazılırdı. Biz müğənnilərin 45 dəqiqə bir kvartalda vaxtımız, 45 dəqiqə bir şey yazmalıydı. İndi aranjmançı yani, her şeyi edir. Bilirsiniz, bunlar hamısı... Həm bəstəliyir, həm mətni yazılır. Hər bir şey itdi, batdı, bir şey yoxdur. İndi ortada dayan, deyirik ki, neyse düzeltmək istəyirik biz bunu. İndi fitri istedad deyilən bir şey de var. Təkliflər, xayiş edərdim, bax təkliflərinizi verəsiniz. Mən müsabiqələrin tərəfdarıyam. Mən keçirilən festivalların tərəfdarıyam. Bizim istedadlar orada yetişir. Agil müəllim demişkən, bizim çadırlarda çox böyük istedadlar yetişirdi və ortaya gəldi və onlar üzə çıxarıldı. Mən tərəfdarıyam ki, bu müsabiqələr keçirilsin, o istedadlar tapılsın və televiziyalardan, radio məkanlarından yalnız onların əsərləri, onların ifaları səslənsin. Əgər bu belə olmasa, gələcəkdə biz nümunə üçün Azərbaycan mədəniyyətinin böyük bir hissəsinin təmsilçisi kimi bir musiqi belə tapa bilməyəcəyik. Və biz deyə bilməyəcəyik ki, vaxtı ilə gündəmi zəbd edən bu ifalar sevilirdi, bizim gənclərimiz onu seçirdi. Ona görə bağışlayın biz sizə, bunu bizə gələcək nəsillər bağışlamayacaq. Mən tam əminliklə deyirəm. Və biz dilçilər də bu nə vurğunu, nə tələffüzü, nə Jali xanım çox gözəl qeyd elədi. Bu normadan kənarla barışmayacağıq. Biz dəfələrlə bunu ictimaiyyətə çatdıracağıq və verilişlərin qonağı olaraq istər mediyadan, istər verilişdən, bütün vasitələrdən istifadə edərək müraciətlərimizlə biz düşünürük ki, lazım gəlsə bu məhdudiyyətləri, bu qadağaları qoymalıyıq və düşünməliyik ki, hər bir Azərbaycan vətəndaşı bunu etməyə borçludur. Dəqiqə yarımımız qalıb. Qəşəm müəllim, istəyərdim, bax siz də sonra bir təklifinizi verəsiniz. Mən Sevinç xanıma şərikəm. Bizim ana televiziyamız Azərbaycan dil normalarını qoruyur və onun keşiyində sadiqdir. Və mən də hesab eləyirəm ki, bu televiziyalara bu cür mahnılar buraxılmamalıdır və qalan şeylər də öz təsirini itirəcək. Mən 80-ci illərdə o qədər bayağı mahnılar bilirdim, indi heç biri də yoxdur. Və sonra 30-cu ildə də bunların heç biri olmayacaq, düz ayrı pisləri yaranacaq. 40-cı ildə də onlar olmayacaq. Sonra da onlarla mübarizə aparacaq. Çünki bunlar belə çevrilmələrdir, gedir. Əsas sənət qalır. Bizim üzərimizə düşən bir vəzifə var, media olaraq. Kanal olaraq və vətəndaşlarımıza mesajımızı verməliyik Sevinç xanım. Mesaj ondan ibarət ki, biz verilişimizin sonuna çatdıq, əfsuslar olsun. Və son fikri söyləyim ki, bir söz var. Bəli, buyurun. Çox üzr istəyirəm, sizin sözünüzü kəsdim. Burada müxtəlif polemikalar getdi. Bilirsiniz mi, elə şeylər var ki, elə dəyərlər var ki, orada mühafizəkar olmalıyıq. Təbii biz demokratik bir cəmiyyətdə yaşayırıq, pluralist bir cəmiyyətdə yaşayırıq. Hər kəsin öz fikri var, hər kəsin öz seçimi var, hər kəsin öz zövqü var, hər kəsin öz yaşayış tərzi var. Amma o yerdəki mənəviyyatdan söhbət gedir, o yerdəki əxlaqdan söhbət gedir, o yerdəki dəyərlərdən söhbət gedir. Orada mühafizəkar olmağa, orada haradasa bəlkə subyektiv qarşılanacaq fikrin senzuradan istifadə etməyə, qorxmamalıyıq. Çünki bunu bizə gələcək nəsillər bağışlamaz. Biz isə ən azından üzərimizə düşən vəzifə odur ki, biz mahnılarımızın, musiqi mədəniyyətimizin səviyyəsini qoruyaq. Çünki bu mahnılar bizim ruhumuzun qidasıdır. Ruhumuzu qoruyaq, hörmətli tamaşaçılar. Salamat qalın.